Bacımız tripodunu təmir elədi. Bu niyə heç ağlıma gəlmədi? Əslində Manitam Bey demişdi ki, kleylə yapışdır. Amma məncə kleylə olmayacaq. Tam dibindən qırılmışdı bir ayağı. O ayağı bura sabitlədim skoçla. Balaca skoç var idi Allahdan. O balaca skoçla daha rahat oldum. Diğer ayaqlarıyla bir yerdən bağladım. Çox sağlam durur. Mənə də bu lazım idi zaten. Все. Tripodum xarab oldu. Heç video falan da çəkmirdim. Boş-boşuna niyə əvvəldən belə eləmədim bilmirəm. Salam, hər vaxtınız xeyir qızlar. Birdən video operelerim gəldi, dedim birine video çəkeyim. Geçen ay saçımı kestirəndə mənə qat-qat çox kesmişdi qız. Sadəcə çox uzun saxlayıb deyəsən, yəni bu qədər uzun istəmirəm. Deyirəm bəlkə biraz buralardan özüm kəsilmi, yoxsa uzadım mı? Qışa kimi uzanar mı görürsən? Düz də uzanar məncə qışa kimi. Mənim çolkam da belə anormalda yanır. Saçım da kirlidir, onsuz bilməyəcəm. Və çoxdan da ağlımda olan o makyaj eləyəcəm. Görüm nə gəlir başımıza. Zaten bu YouTube açmamın en büyük sebeplerden biri de oydu ki fərqli makyajlar sınayım. Influencerlardan ve youtuberlardan gördüğüm. Göreyim necə olur. Burada geçen işıq olduğu için her şeyi taşımışam bura. Bunu biraz kısaltmak istiyorum. Aslında bile de geçenlik değil. Sadece bence. Ak saç. Anam. Keseydi bunu. Oha, bembeyaz. Zaten bu aralar hiç kepim yoktu. Üstüne de sağlık. Sadece dedim, hiç olmasa video çek. Falan üzümde sepip. Stresten. Ben bunu kesmek istedim. Kesil mi, kesmeyeyim mi? Buradan biz sadece bunu çoktan da kesmek istedim. Bence burada kesmeyeyim mi? Başka vaxt keserim. En yaxşısı. Denk Toplama odalarım falan var. Her defa yolum değil. Deməli bunu ne yapacağız bacılar? Belə. Saçıma bir dağınık topuz elədim. Bunlar belə söylemək istəyirəm, saxlamaq. Bir dəqiqə şey götürüb gəlirəm, sancaq. Geçen kofta giymək istəyirdim, sadəcə ərindim. Kondisioner yaldıram gərək, çox istedi. Şək istedi. Yaxşı işə getməmişəm, dünən 6 gün idi, mən yarım 3 gün idi. Ben ocağa çatana qədər bişdim də, yəni konkret qızarmış pomidor yedim. Bunları neçə ildə işlədirəm, bitir artıq. Düşmə ya, niyə düşürsəm dayanır. Keş əvvəldən skoç və hələ başqasını alacaktım. Yaxşı, belə. Şöyle yapalım. Bence bu yandan bile topuz eleyip yandan yarıma yaraşır saçım. Zaten saçımı yiyeceğim bugün. O yüzden de sorun yok. Böyle şey. 90. illerin saçına okşadı bu. Qaşımı aldım. 10 il cavanlaşdım. Həqiqətən qaş çox önemli bir faktordur. Mən qəşəng də ala bilmirəm, amma olduğu qədər heç bərabər də almamışam. Buradan bayağı, burası görün necə ağdı, bayağı buradan nazikləşdirdim. Çünki çox qalındı. Mən qalın qaş mənə yaraşmır. Nazik qaş yaraşmır. Yaxşı. Başlayaq. Üzümü nəmləndirim. Çoxdan nəmləndirmirəm. Trilyon da nəmləndirici kremim var. Üzümü nəmləndirmirəm. Makyaj eləmirəm ki, nəmləndirim. Bu il günəş kremi də almamışam. Təmiz yaşlanacaq üzüm. Günəş kremsiz çıxıram kölə. Burada geçen ışık düşürüyor. Bundan sonra geri videolar burada çekin. Kuzey'in kızlarına, Kuzey Yıldız'ına bakmağa hoşlamışam. TikTok'ta videosu kapağıma çıkmıştı. Niye o evvelden bakmamışam bilmiyorum. Çünkü çok meraklı videoydu. 2019-2020 vibe verir. 2020'nin çıktı. Hatırlamak istemiyorum karantina günü ama indi düşünüyorum ki keşke elə karantinle bakılar orada mezun olardım. Daha yaxşı olardı her şey. Çünkü hem evde olurdum, hem yani Allah'a xərcimiz çıxmırdı. Hem butik sifarişlerimi de vaxtında rahat gönderebilirdim. Üniversite açılandan sonra o butik sayfam çöktü. Çünkü ben geçen verim poştu, babbalaca poştuydu. Ya oradan nəsə göndermək, nəsə götürmək çok büyük bir problem idi o vaxtlar. Ona göre de axıtım olmurdu. Oraya gidenden sonra sayfam başladı çökmeye. 2 yıl sonra da sattım. İndi arada gelip baxıram. Heç like'ları yoktu. Ben vaxtlarımda post paylaşırdım tatar şekilde. Yani Türkiye'nin fərqli saytlarından screenshot ediyordum. Paylaşırdım. 100'den 200'den az like gelir ses ediyordum. Sonra da yine paylaşırdım. Şimdi TikTok hesabım var. Influencerlar, sonra kinolar falan. Oradaki kombinleri yorumlama, ne bileyim, influencerları falan. O hesabımda mesela videomu paylaşıram, tutmursa yine paylaşıram. Normalde akşam paylaşıp yatanda səhərə tutur. Yani baxıram ki səhərə 1000-2000 yığıbsa deyirəm bu tutacaq da yəni. Tutacaq derken neden neyi nəzərdə tuturam? En azı bir 20.000-25.000 k falan baxış gəlir, 200-300 like gəlir. Ondan aşağıdırsa saxlamıram profilimi, silirəm. Bir dəqiqə süngərimi isladıb gəlirəm. Qaş sabitləyəcəm saç lakıyla. Görüm ne olur. Hiç qaş sabitleme lakım. Qaş sabitleme gelim olmayıb hiç almamışam da. Çünkü böyle darayıp otururam yani. Bir ara dəbdəydi, bir yuxarı qaldırırdılar.
Berbat görünürdü. Bəziləri ucu ağını çıxarırdı. Öz üzümdə bəyəndiyim, ən çox bəyəndiyim şey qaşdı. Qaşlarım və gözlərim. Gözlərimdəki yəni gözlərimin forması belə şeydir. Uzunun adı, bilmirəm nə deyirsiniz, onun adı nədir. Məncə yəni belə eləyirdilər, birinci dağıdırdılar. Sonra da belə mesela mən istəsəm də belə qaldıra bilmərəm. Mənim qaşlarım qalxmır. Belə. Bunu yaxşı ala bilməmişdi dolduracağım. Ama bence çok da ihtiyaç yoktu. Var da yani var. Yeter. Ay üzüm ne qəşəng oldu. Tamam. Şimdi kanal kremi bırak. Aslında bu SPF'lidir. Bu güne karşı da olabilir. Gün ərzində yəni məsələn bunu vurup gedə bilərəm. Amma bu tonaldır da, heyfim gəlir. Baxın belə ağdır, üzə vuranda kremmiş kimi görünür. Sonra yayıldıqca üz tonunu bərabərləşdirəcək. Geçənci də deyirəm ki, hər səhər tez duracağam. Kombin makyaj videoları eləyim. Mən bilsiz nə istəyirəm? Kombin videosu eləyirəmsə, o Pinterest'dəki kimi məsələn old money tərzində. Həmçinin eləyirəmsə, yəni fərqli bir şey olsun da. Avtobusa minmişəmsə o avtobusdakilərdən fərqli bir şey olmalıdır əgər kombin videosu çəkirəmsə. Ya evdəcə özüm üçün çəkib oturmalıyam, heç yerə getməməliyəm. Bu da gəldi əslində ağlıma ki, bir gün elə bil 5 dənə kombin önərisi falan ya da bir bluzla fərqli kombin önəriləri falan. Elə bir şey ağlımda var. Dediyim kimi həm bəzi problemlər çıxır, yəni insanın kefi olmur və bu problemlər elə sağlıqla bağlıdırsa, ümumiyyətlə olmur, nə eləyəcəyini bilmirəm. Yəni bilmirəm. Mənə yay heç vaxt düşmürdü. Yəni hər yay bir problem çıxmalıdır ki, mən düşünürəm, nə bilim nəsə eləyim. Hayatımın məncə ən qarışıq dönəmindəyəm, heç bilmirəm nə necə olacaq. Ona görə də bu mənasız negativ bir ötürmək istəmirəm. Hətta videoları da arşivləmişəm. Mənim belə bir xasiyyətim vardı. Biraz kefim pozmayıb. Hər yerdə bütün postları, videoları falan arşivləyirəm. Bu YouTube'da da oldu. Silməmişəm, hamısını arşivləmişəm. İstədiyim vaxt çıxara bilərəm. Bir də ki mən məsələn video çəkirəm, belə kombin videosunu falan qısa çəkib shortslara yükləyə bilərəm. Mənim shortslarım az izlənir. Məsələn shortsumun 1000 izlənməsi mənə heç nə qazandırmırdı, yəni. Amma bu uzun videomun 300-400 izlənməsi mənim kanalımın rəsmi tamamlanması üçün 4000 saat tamamlanmalıdır. Yəni o üçün mənə bayağı kömək edir bu 300-400 izlənmə. Amma qısa videolar üçün 10 milyon izlənmə olmalıdır. O da ki çox uzun məsələdir. Abunə toplamaq rahatdır. Mən deyirdim hələ heç mənim 100 abunəm də olmaz heç vaxt. 4000 saat tamamlanandan sonra abunə yığmaq rahatdır. Oyun keçirəcəm. Ya da bilmirəm, hər kəsdən xahiş edəcəm. Məsələn, qohumlardan falan hamı hər kəsin YouTube-u var da, abunə olursan, sizdən işinə gətir. Burada 500-ə yaxınım var, 500 nəfər falan qalır. Ya da yarış keçirərəm, heç kimə minnət eləmərəm, yarış keçirərəm. Balaca bir hədiyyə qoyaram, aksesuar edəm. Yəni mən hədiyyə qoyuram, keçən şey qoyuram. Çünki əvvəllər öz profilimdə keçirirdim yarışlar. Balaca sponsorlar götürürdüm, hamısı da razı qalırdı həmişə. Buna görə. Bir də yeni səhifə açmışam özümə. Oradan aldığım şeylərin unpacking videolarını falan çəkməyə, amma prosta hazırda bilmirəm necə olacaq hər şey. Ona görə də necə oldu? Məsələn, qapatıcılığı yoxdur. Bunlar qaldı belə. Mən ağır tonal sevmirəm. Qapatıcı tonal ümumiyyətlə sevmirəm. Mən heç ondan yəni heç yerdə çıxa bilmərəm. Çünki bir dəfə rəfiqəmin tonalını çəkmişdim. Gedib yumuşdum yəni. Çox ağır idi, qapatıcılığı var deyə falan. Mən yapamam. Mənim üçün onsuz da bacım həmişə ən yüngülünü vururdu ki, balaca vaxtımdan bu yana, balaca vaxtımdayken tələbəlik illərimdən bu yana ki, əsas üz tonu, yəni rəngimin tonunu bərabərləşdirsin. Qapatıcılığa falan ehtiyac yoxdur. Mən gedib hansısa bir markanın çəkilişinə getməyirəm. Yəni üzüm pürüzsüz olmalı deyil. Belə bəzənməyi, düzənməyi çox sevirəm, amma belə heç takıntılı birisi deyiləm də. Yəni ay nə bilim nəsə alınmayanda saatlarla üstündə uğraşam. Ay nə bilim nəsə tikdirəndə məsələn adi paltar tikdirəndə heç fikir vermirəm. Belə sonda istədiyim kimi də olur. Ay orası belə oldu, ay burası belə oldu. Çox elə bir şeylər demirəm mən. Ya da düşünmürəm ki, ay necə alınacaq. Həmçinin makyaj eləyəndə də bütün makyajları mən özümə yaraşdırıram. Yəni məsələn salonda falan da demirəm ki, burası pis oldu, orası pis oldu. Sadəcə yaşlı görünsəm, öz gözümə yaşlı görünsəm biraz, hə onda evet ola bilər biraz takıntı. Baxın, qapatıcılıq olmadı, kapatmadı. Düzünə Faberlic. Özümü biləndən Faberlic məhsullarından istifadə edirəm. Yəni Faberlic mənim safe palasımda, yəni necə deyərlər, özümü güvənli hiss etdiyim bölgədir. Çünki kremləri olsun, nemləndiriciləri olsun, tonalları olsun, tuşlar olsun. Məsələn, Xoncam üçün mən ətirlər almışdım da, fərqli ətirlər. O deyil də, yəni özümü biləndən Faberlic'in Yudaşkin bir də Pondronu istifadə eləmişəm. 10 ildir yəni istifadə edirəm növbə ilə. Birindən yorulanda o birisindən yorulanda. Yəni o iki ətir arasında gedirəm. Bir də Versace'nin Bright Crystal'ını bəyənirəm. Belə yəni, belə məsələn, gedəndə molda falan ətirlərin qoxusuna da baxmışam da. Hə, Dior'u biraz bəyənmişdim, Dior'un qoxusunu. Daha çox mən çiçəkli qoxuları sevirəm. Ağır ilə heç mənlik deyil. Buna görə də o iki ətri mən heç vaxt ömrümdə həyatımdan çıxara bilmərəm məncə. Bura şəkillərini əlavə edəcəm. Sonra Ayka da çox Faberlic işlədir, amma Ayka nəcəbsə o qədər murmur falan alır, o boyda ətirlər alır. Amma Yudaşkini falan mən onda görmədim. Bilmirəm, bəlkə Yudaşkinlə Pondorun qiyməti biraz baha olur. Pondor ən uyğun qiymətə 45-50-yə falan almaq olur. Bacım bəzən kodlarla, endirimlə falan çıxaranda 25-ə 30-a çıxara bilir. İki növü var, 100 manata da var Pondor. İkisini də istifadə etmişəm. Bilmirəm, yəni çox da fərq görmədim mən. Qalıcılığında yəqin fərq var. Yudaşkin də 60 manat da deyəsən böyüyü, balacalar da var. Bəlkə də baha olduğu üçün o daha çox uyğun qiymətli şeylər alır göstərmək üçün falan.
Nəcəbsə yəni mən onları onun kolleksiyasında görmürəm. Aykanın. Ben bir Ayka koliken bu arada. Yani bu videoma, bu YouTube'a başlamamda da en çok onun videoların bence tesiri var. Çünkü həmişə istəyirdim, sadəcə ərinirdim sanki. Yəni deyirdim ki, nə çəkəcəm, nə edəcəm. Amma onun videolarına baxdıqca zövq verirdi. Dedim mən də çəkim də evdə. Nə edirəm, nə yeyirəm, necə kilo alıram, necə o kiloları verə bilmirəm, necə 100 dəfə diyetə başlayıb yarımçıq qoyuram. Of, o kadar istəyirəm ki, mesela ona 36 saatlıq su diyet videosu, yəni su orucu, 36 saat sadəcə su ya da 24 saat ac qalma videosu. Yəni bədəninizi toksinlərdən arındırmaq üçün falan, yəni sırf video üçün yox. Mən videonu ona görə çəkirəm ki, videolarda yəni həvəsindən düşməyim. Videolara davam edeyim deyə. Yəni məsələn, bir məsuliyyət yüklənir də üstümə. Sonra 21 günlük yat şəkəri həyatımdan çıxarma challenge falan belə bir şeylər eləmək istəyirəm. Və bunlar da heç nə tələb eləmir. Yəni bunun üçün tripodumun olması ya da maddi bir şeyimin olması lazım deyil. Hətta maddi cəhətdən bayağı qabağa düşərəm mən şəmiyyat detoks eləsəm. Hətta istəyirəm ki, məsələn 15 manatla bir həftəmi necə keçirdim videosu. Ay, 15 manatla bulacağım mən. 30 manatı 7 günə bölsəm nə qədər eləyir? 4 manat 20 qəpik mi? 4 manat 30 qəpik mi? Onun elə 2 manatı, 1 manat 30 qəpik yola gedir, get-gəl eləyəndə. Çox şey eləmək istəyirəm, amma yoxdur da, xod yoxdur. Üstümdə çox böyük bir yorğunluq var. Bu yorğunluğun normal yorğunluq olduğunu düşünmürəm. Bilmirəm. Birileri bir şey yaptı. Birileri bir şey... İç nəfsinə düşürüydü onsuz. Keçən dəfə paylaşdığım videodan da gördünüz. Oturduğum yerdə millətə dərd oluram. Desəm ki, hə, dalaşdığım insan eləyib bunu. Eləyə bilməz o elə bir şey. Mən də ki, yəni aram olmadığı bir, maks 2 nəfər falan ola bilər. Mənəm də dalaşıram, sonra da necə deyim, çox kindar birisiyəm. Özümdən də çox aləmə edilən kinlikləri. Düzdür, mən də yəni mükəmməl övlad deyiləm. Hesab etdirirəm onları, amma ki, necə olur olsun aləmə edilən heç bir hörmətsizliyi unutmuram. Heç bir. Yəni atam, anam o insanlarla danışa bilər, şey eləyə bilər. Amma mən o soyuqluğu həmişə qoruyub saxlayıram. Yəni boynumuzun borcudur məncə. Ona görə mən sadəcə onlara qarşı kin saxlayaram. Belə özümə görə kin saxladığım heç kim yoxdur. Nə olsun dalaşmışam, nə olsun şey eləmişəm. Yəni çox balaca bir nəyə baxırdım. Məsələn, mən nədən misal gətirim sizə? Nişanım oldu, nişanım falan çəkib paylaşıram falan. Belə canım sağ olan qızlar, belə uzaqdan yaxından bir yaxınlığımız çatan qızlar mənə yazmadılar. Yəni Allah xoşbəxt eləsin sözünü yazmadılar. Amma məsələn eləsi var idi ki, aramız yox idi. Hətta dalaşmışdıq deyək də, məsələn, yazdı falan mənə, xoşbəxt ol falan filan. Mən ondan sonra mənim o insanla əvvəl yaşadığım o şey məndə silinir. Təzədən mən o insana bir münasibət yaratmağa çalışıram. Çünki o qədər aram yaxşı olan insanlar mənə onu yazmır, amma o insan mənə onu yaza bilirsə, deməli yəni əsas yəni dalaşmaq deyil də, başa düşürsüz? Əsas yəni üzünə gülüb nələrsə eləməkdir də, yəni bir Allahın təbrikini yazmamaqdır. Sonra ad günlərimi təbrik etməyən insanları da yadımda saxlamıram və yaxud da ki, özləri nə olur olsun təbrik eləmirəm. Mən magistra qəbul olanda, sonra mənə ilk dəfə tanışlığa falan gələndə heç tanımadığım insanlar yazdılar, xeyirli olsun, təbriklər falan filan yazdı. Ən yaxınımdan, ən qohumumdan birisi yazmamışdı. Sonra nəvəsi oldu, mən də özünə yazmadım. Hər şey qarşılıqlıdır, belə də olmalıdır. Dəngə dünyası bacım. Ona görə də yəni mən inanmıram kimlərsə belə kindarlıq falan. Düzdür, xoşuma gəlməyən insanlar var və onun üçün də onlar çox çalışıblar. Mən də çoxsunun xoşuna gəlmirəm məncə. Mənə hələ əvvəllər mən kimlə danışsam mənə həmişə deyirdilər ki, sən çox egoist, sən kobudsan. Mən kimlərdən elə görünürəm. Məsələn, hər hansı bir ortama düşəndə, ortama alışana kimi, yəni mənim ağzımdan söz çıxmır. Yəni danışmıram, xısılıram. Amma sonra ara olandan sonra tustura bilənə aşk olsun. Mən də öyle bir manyağım, nə bilirim ki. Yaxşı, bacım sular. İndi mən nə edirdim? Danışdım, hər şey yadımdan çıxdı. Bugün şeylə gəlir. Təkliyimin bugün son günüdür. Çok berbat bir şeydi. Kafayı yiyecektim az daha. Düzdür, tek olmağı severim ama otelde tek olmağı tercih ediyorum. Evde tek olmağı yok. Ona göre de biraz şeyim yani. Gözaltıma karandaş vururum. Bence lazım değil. Böyle biraz aydınlandı. Bence o şeyi eləyək, qalan şeylərə ondan sonra baxaq. Burada mən özümə baxıram, özümə baxa makyaj eləyirəm. Ona görə siz orada məni səhv görəcəksiniz. Ben əslində kameraya baxmalıyım. Kameraya baxanda özümü görə bilmirəm. Ona görə də telefona baxa makyaj eləmək istədiyim üçün özümə baxıram. Bence o şeyi eləyək, ondan sonra qalan makyajı tamamlayaq. Yox mu? Evet, bu da daş kimi oldu. Ama geçen kofta giysem bence daha geçen olabilirdi. Ama istedim. Keçən dəfəki videomdan sonra podraşkalarım, aramın yaxşı olduğu qızlar falan dedi ki, heç də ona görə video paylaşmağa belə dəyməz, o qızcağaza görə falan. Dedim ki, niyə də paylaşmayayım? Qoy, yəni insanlar bilsin ki, necə rezillər vardı. Yəni mən doğduğum yerdə özümü cırmırdım ki, birisi yaxşı niyyətlə baxırsa, ikisi pis niyyətlə baxır. Heç kimin tavuğuna da kuş deməmişəm, yəni heç kimi hörmətsizlik eləməmişəm. Həmişə əlimdən gəldiyi qədər kimin nəyə ehtiyacı varsa, kimin eləməyə çalışmışam. Heç düşmürəm, bilmirəm. Məncə bunun əzəlində paxıllıq dayanır, götürməməzlik dayanır. Amma ki, mən də yəni belə götürməməzlik kimi bir həyatım yoxdur yəni həqiqətən. Mən heç nə göründüyü kimi deyil. Zaten mən heç vaxt mükəmməl həyatım olduğunu deməmişəm. Ömür boyu zırlayıram. Və əgər bir yerə gəlmək üçün nə qədər əziyyət çəkdiyimi, yəni bilməm bilirəm də. Siz də həmin yerə gəlmək üçün nəsə eləyə bilərsiniz. Başqasının ilişkisini pozmaq üçün hesablar açacağınıza, öz həyatınız üçün mükəmməl bir şeylər eləyə bilərsiniz, bacımızlar. Buna görə də əsas da o şeylərin nəyində hamı deyir ki, yəni sən belə sizi paylaşırsan falan, paylaşırsan, onun elədiklərini paylaşırsan. Hər kəsi eləyir. Sanki bircə yəni biz nə yəni beləyik, hər kəs eləyir, hər kəs hər şeyini paylaşır. Və mənə çatandan bu problem oldu. Bəlkə də kimlərinsə də sevgilisini, nişanlısını yazırlar. Sadəcə mən ictimailəşdirdiyim üçün elə bilirlər. Sadəcə mənim başıma belə bir şey gəlib falan. Amma ki şeydir.
Yaxşı ki də paylaşmışam yəni. Rezil. Hə, yəni ki, mən də necə illər, mən neçə ildir, yəni necə deyirlər, öz yağımda kavruduram da. Nə qədər problemləri tək başıma həll edirəm. Buna görə də çox da belə nəfsinizi bir həyatım yoxdur, yəni. Rahat ola bilərsiniz həqiqətən. Sizdən artıq heç nəyim yoxdur. Relax, babylər. Evdə normal paketdə yox idi. Yəni, bu nazik, ən nazik balaca paketlərdən lazımdır. O qızın adı neydi? Arda Gülər miydi? Ay yox, boşudur. Kimdi ya o? Nəsə belə bir adı olan bir qız var, renkli gözlü, iri dodaqlı. Uşağı zad oldu. Bir ara saçını kazıtmış. Ay neydi o qızın adı ya? Influencer, Türk YouTuber'dı. Onun o bir dəqiqə baxın. O qızın adı biləyim. Aynur Hıvıqı. Yazıb ki, salam, videolarınızı niyə silmişsiniz? Canaz. Paylaşıram indi. Gözlə. Bu arada ümid edirəm az sözündən zəhlənən deyilmən. Az sözünü çox işlədirəm də, yəni. Kitab mənası az, ən çox da az. Yox, az. Kimə baxırdım? Hə, yazmışdım ki, gül makyajı. O telefondan mı baxım, yoxsa onu da oradan tərk etmək istəmirəm. Neydi ya onun adı? Bizim evin o şeyini görürsünüz. Ona görə mən o şeyə görə böyük güzgümüz var, amma güzgünün qabağında qəşəng şəkillər çəkə bilmirəm. Amma da elə bilir çayxanadayım. Məncə o ona görə yaradıb. Burada divandı, oradan qapıdan kimsə baxanda divanda oturanları görməsin deyə. Hepsi bizim iyiliğimiz için. Aslı Gülər. Deyirəm də, soyadını düz demişəm. Aslı Gülər. Hə, o içinə su doldurub eləyirdi. Bəziləri də şişirib eləyirdi. Qoy kino açım. Kənarda bir səs olmadan mən işini eləyə bilmirəm. Kino olsun bari. YouTube detoks eləmək istəyirəm. Instagram silmişəm. Instagram girməyəm tutanda. Sadəcə arada Google'dan girirəm. Heç uygulamanı yükləmədən elə belə storylərə baxıb çıxıram. TikTok'u mən TikTok işlədirəm. O bir böyük səhifəmdə. Və YouTube'umuz var yəni. Poşetin bu hissəsini bağladım. İndi belə keçelim. İndi bura su mu doldururum yoksa üfürüm mü? Üfürüm necə olacaq? Üfürüm. Oldu gibi. Su doldurum. Ən yaxşısı. Mənim poşetim balaca olduğu üçün daşdı bütün su. İndi rezinlə bağlamaya çalışacağım. Rezin məncə bunu tutmayacaq. Ay Allah, üstümə dağılması yaxşıdır. Tutmayacaq. Amma bunu belə də bağlaya bilmirəm axı. Neyle bağlayayım kızlar? Baxın başqa rezin. Bunu bağlayayım. Bunu yaxşıca sıxaq. Əslində belə möhkəm paketin olması daha yaxşı oldu. Qırılmaz ne? Geri zekalı. Heh, böyle bir şey. Bunu sonra xalqenki atacağım buz kimi. Bir yanlarımız falan şişsə qoymağa. Ama bu indi su oldu. Bunu mən qurudum. Burada yaxşı ki dəsmal var. Evet, qurutdum. Ay, heyecanlandım. İndi bunun üstüne mən çəkməliyəm gül. Bunun üçün... Ay, mənim o birisi Allah'ım hardadır bəs? Likit Allah'ım, hadi. Evde lazım olmaz değil likit Allah'ımı işte koymuşum. Heç nə, renkli pomadalardan istifadə edəcək. Bir də Kiko'nun bu Allah'ı var. Bu heyifdir bunu buna işletmeye. Kalsın bu. Buna işletmeyeceğim. Aslında ondanın var idi mənim. 2023'te almıştım. Geçen ilgimiştim de. Geçen videoda demiştim. Bu eve geçende çok kosmetik şeylerim bitti. O da şey oldu itti. Belki ondan açım sizə. Fatimənin mənə mangodan aldığı qəşəng kaş tokum var idi. Pembe balaca. O da getdi. Orada atamın kartı var idi. O da getdi. Necə getdi mən sizə danışmaydım. Ay, ne yaxşı danışmağı da yadıma düşdü. Söhbət, mövzu. Ne etməliyəm? Yaxşı. İndi mən gözaltı kapatıcısıyla bunun kənarlarına belə bir şeyler çəkəcəm. Hə, deməli keçən il nə oldu? Mən evdən çıxanda, mənim yerimə, o birisi evdən çıxanda mənim yerimə qız gəlməli idi normal olaraq. Birinci başqa qız gəldi. Çox geri zekalı qız idi. Şeydi. Mənə deyir ki, düzdür. Hələ o qızın yəni gəlməyinə elə bil ayımın bitməsinə hələ 12 falan gün var idi. Elə olanda da biz əgər qız əvvəldən qalacaq yeri yoxdursa, əvvəldən gəlmək istəyirsə, həmişə yəni o böyük qız var idi bizdə evdə. Həmişə o evdə ilk o qalıb, biz sonra gəlmişdik də. Qızla falan əsas yəni elanları falan o paylaşırdı. Şeydi, həmişə əgər əvvəldən gəlmək istəyirsəm, ən azı günlük yəni müəyyən bir balaca bir məbləğ götürürdük biz o qızlardan da, yəni vaxtından tez gəlibsə. Və onu sonra birlikdə kommunala falan yatırırdıq da, yəni. Sənin qalacaq yerin yoxdur, bizdə də yəni qalmağa yer yoxdur, amma demişdik ki, yəni necə olur olsun, tək yəni qalmağa yerim olsun da. Bu həmin qızın tanışıdır deyə heç biz bundan əlavə pul da götürmədik. Halbuki digərlərinə haqsızlıq idi də, yəni onlar da gələndə həmişə onlar da veriblər də, vaxtından tez gələndə, vaxtından tez köçmək istəyəndə veriblər. Belə elədim. Bu qızdan bunu da götürmədik. Hələ 10 gündə elə belə beleş qalacaq bizim ödədiyimiz kommunallardan istifadə edəcək beleş, heç nədən. Mən zaten veşlərimi əvvəldən yığmışdım. Yəni dedim həm qız da gəlsin, rahat öz veşini qoysun. Ona görə çıxmazdan nə qədər əvvəl yığdım. İşə gələndə də öz paltarlarımı paketlərdən götürdüm qırış-qırış. Gəldi, rahat yerləşdi falan. O vaxt yəni mənim otağımdaydı da. Mənim otağımda qalan qız da Türkiyədə idi, istirahət getmişdi deyə. Onun yerində yatırdı. Şeydi. Nəsə orada oldu. Məndən də sözü çəp düşdü. Dedi ki, şeydi, mən o konuda falan istifadə edə bilmirəm. Hər demişdi ki, mən heç yumurta da qıra bilmirəm. 20 yaşı var idi. Mən bir dənə yumurta belə qıra bilmirəm. Yəni orada bizə nə var? Hər özü üçün bir şey. Elə bir şey demişdi. Sonra dedi ki, mən o kuxnada necə yemək bişirəcəm, nə bilim nə. Bizim kuxnamızda inanırsınız biz ilk gələndə güya bizdən əvvəl ailə qalırdı və bizə o evi vermirdi. 800 manatlıq evi idi. Yəni bizə o evi vermirdi.
Evin güya ailəyə vermək istəyir. Bizdən əvvəl ailə qalırdı o kuxnada. Aspiratorun üstündəki yağ qatı. Xaladelnikin içini heç demirəm belə. Buzxananın içində qanlar, bilmirəm, cəsədimi orada saxlamışdılar, nə varmışlar. Mənim düz 5 saatım, mən və həmin qız o birisi evdən o evə köçəndə 2023-cü ildə. Mənim 5 saatım getmişdi o kuxnada. Yəni mən o aspiratorun yağını silə bilməmişdim. Fabrikdən sonra yağ çözücü falan şeylədim. Onunla bir az getmişdi. Yəni ki o kuxna onsuz da yəni çox bərbad, yaxşı bir şərait falan yaxşı oldu da belə ona belə təmizlik lazım idi. Başa düşürsüz? Onu bizim eləyəcəyimiz bir şey deyildi də. Yəni şirkət falan gəlmək ki, onu buxarlı şeylərlə onun yağını falan yaxşı süz. Deyirəm sən də heç yumurta da bişirmirsən. Allahın yumurtasını qıra bilmirsən. Bu yerində mi hardasa işləyib kafedə bilmirəm. Nəyə lazım sən kuxna? Yəni kuxnanın dərdini o eləyər ki, hər gün yemək bişirir də. Nəysə onun üstünə söhbət düşdü. Qız da dedi ki, bizlə qalan qız da dedi ki, Türkiyədən zəng vurub uzatdı, çıx get evdən. Gecənin yarısı dedi ki, hara gedirsən get, bu hörmətsizlik. Yəni başqa şeylər də oldu. Yəni konkret hörmətsizlik mən burada görmək istəmirəm. Gəlib sənə görə biz başqa qız götürməmişik. Gəlib elib bir hane axtarır. Mən başa düşmürəm. Sən hardan gəlibsən? Kraliyyət ailəsindən gəlibsən? Allahın cahili. Yəni belə normal təhsilli zadlı, normal bir yerdə işləyən qız olsam deyərəm, hə. Nədir yəni? Konkret bilmirəm. Yəni Mərdin azad idi mi, nə idi, heç tam yadımda da deyil. O birisi qız dedi ki, elə dedi, baxmadı yaxındır bu konuda dedi, rədd ol evdən. Gecənin bir yarısı çıxdı getdi, ağlaya, anıra çıxdı getdi. Mən ona dedim ki, bax dedim, mən bu dəqiqə çıxıb gedirəm də, yəni mənim onsuz da gedəcək evim var. Mən buranın da pulunu vermişdim. Deyirəm mən çıxıb gedirəm də, yəni istədiyin kimi qal, istədiyin kimi şəllə. Yox, mən bir evdə gələ bilmərəm, nə bilim, öyle bir şeylər dedi, çıxdı getdi. Sonra onun yerinə başqa qız tapdıq. Bu qız çox səmimi, qəşəng falan bəyəndik. Həmişə də yəni qızlar gələndə mən olurdum evdə. Bu vaxta kimi yəni tapdıqlarımız içində heç elə bir manyak çıxmamışdı da, bu ikisi kimi. Bundan belə eləməyə çalışdım, görüm nə olur. Bu ikisi kimi manyak heç çıxmamışdı. Şeylədik. Nə olmuş da yallah. Gəldi falan dedi siz necə rahatsız, siz necə relakssız. Mən bu dəqiqə köçürəm, evin pulunu da atdı elə o saniyə. Dedi ki, mən nənəmlə qalırdım dedi. Adı da Könül idi. Dedi, necə dedi siz soruşmursunuz mən o birisi evdən niyə çıxmışam? Dedim bizə nə? Biz heç vaxt soruşmursunuz sən o birisi evdən niyə çıxdın? Çünki biz də çıxırıq da, yəni anlaşmırıq gedəndə bir nəsə olur çıxırıq. Bizi o birisi evdən eviyyəsi çıxarmışdı ki, mən oje bağ evində qalmayacağam, ora köçəcəm falan, ona görə çıxın. Sonra heç orada da qalasız olmadı. Təzədən yolda bizə geri qayıdın. Tutmuşuq. Biləsən geri qayıdacağıq. Şeydi. O birisi köhnə evi idi. 5 mərtəbənin 5-ci binasındaydı. Bayağı arıq idim o vaxtlar. 5 mərtəbə çıxıb düşürdüm gündə neçə dəfə. Sonra liftli binaya keçdik. Ay da çox qəşəng oldu. Nəsə qız dedi siz necə relakssız falan, siz necə rahatsız. Dedim ki, yəni bundan yaxşısı yoxdur dedim. Sonra mən öz yerimə qız da tapdım. O birisi qız da bəyəndi, o birisi qızlar da bəyəndi. Mən çıxdım. Bir də rayondan qayıdıram. Dayım oğlumun toyudur sentyabr ayı. Mən avqustda çıxdım. Rayondan qayıdıram. Birdən mənə o qızdan zəng gəldi. Mənim qaldığımda əvvəl bir otaqda qaldığımız qızdan, böyük qızdan. Zəng gəldi dedi ki, bizi şöbəyə aparırlar. Dedim nə? Dedi bizi şöbəyə aparır. Dedim niyə? Dedi sabah danışacağam. Heç nə, bu qız siz demin oğru imiş. Polislə də əlbir imiş. Qızların şalvarları, qızların aksesuarları, hətta 10 manat, 15 manat pul. Bu mənim qaldığım qızın ətirlərindən tutmuş, hamısını işlədib. Mən elə bir divanda yatırdım, divan açılıb idi. Divan yatmaq üstündə. Altında yəni şeylər yığmağa. Orada yəni düşə bilirsiniz, adi bu karandaşdan tutmuş. Orada mənim o iki daşın arasında o evi görməyə gələndə mən kaşluk işlətmirəm. Allah bilir o yığdığım şeylərin üstündə də kaşluk. Mən kaşlukumu da fırladım. Çünki həmin atamın kartı o qızın şeylərin içindən çıxdı. Amma bilmirəm daha kaşluk çıxdı, onu soruşmadım. Qızın corabından tutmuş, karandaşından tutmuş. Çox üzürlü sayın. Yəni ən şəxsi əşyalarından tutmuş, bir ədədindən tutmuş, yəni oğurlayıb, başa düşürsünüz, istifadə eləməyib, oğurlayıb yığır. O olur ya, yəni heyvanlar qış üçün tədarük yığılmış kimi yığır sadəcə. Ətirlərini falan işlədib, sonra nələrini götürüb, neydi, paltarlarını götürüb, bəzən ayağını kəsib geyinib. Yəni dəhşət. Sonradan hiss eləyiblər ki, nəsə azalır da, bunların şeyləri itir. Qız olmayanda açıb baxıblar, divanın altından çıxıb. Sonra qız gələndə dava-dalaş olubdu. Həmin böyük qız belə əlini şey eləyib, qızın boynundan götürüb, səpi qoparıb götürüb ki, deyib ki, bu da deyib ki, sənin bizə verdiyin ziyanın qarşılığı olsun. Bunları şikayət eləyibdi. Gətirib 500 manat deyəsən, 2 nəfərdən 500 manat deyəsən, bir nəfərdən də 1500 manat falan belə bir pul çıxıb. Sonra mən qıza yazdım. Dedim, bu nə məsələdir də? Yəni sənə o qədər şey elədik, bəyəndik, götürdük evə. Dedim, mən 4 ildir qızlarla qalıram, mən belə bir şey görməmişəm. Dedim, tərbiyəsiz dedim, utanmırsan falan filan. Adını da bloka atdım, sonra adını dəyişdirib yazmışdım ki, oğruda aldanmayan. Çünki bizim kimi kim bilir neçə qızı aldadıb o. Yəni bilmirəm, mən ayağımı çox bərk mi sürmüşəm, nə olmuşdusa. Yəni o evdən əsas çıxma səbəbim də kirayə vaxtımız idi. Bizim evimizin kirayə vaxtı mənim maaşımdan 3 gün əvvələ düşürdü. Mən də yəni maaşımı calayıram da. Mən yəni aylıq pul 3 gün o vaxtlar artırmırdım. Yəni 2 gün 3 gün məsələn indiki ev yiyəsi bayağı gözləyir də yəni həqiqətən. Amma heç o 3 gün falan gözləmirdi də. Bütün bayquş kimi səhərin deşiyindən banlayırdı. Yox, bayquş banlamır, bayquş oluyur. Yəni mənim zaten yetərincə maddi problemlərim var idi. Deyirəm bir nəfəs aldı. Yəni o 2-3 gündən sonra heç nə olmur. Yəni imkansız birisi də değildi də bildiyimiz qədərilə. Nəysə də elə oldu, sonra çıxdıq. Onlar da o evdən çıxdılar. İndi hardadılar nə bilmirəm. Nə bilmirəm. O evin vəbşi aurası, o evin nəyi çox ağır idi. Orada bizim başımıza gəlməyən şey qalmayıbdı. Belə, mən də çox qəşəng oldum. Deyirəm, indi bunu yapışdırıram, qalanını... Ay, çox heyecanlıyam. Ya alınmasa videonu itirilməyəcəm. Tamam, buraya yapışdırmaq istəyirəm. Ya Allah, bismillah, bu mənim ilk makyaj videomdur. Qəşəng olsa başqa şeylər də dinləyəcəm. Amma qəşəng paletlər almalıyam. Ya Allah. Yumum ya gözümü, yumum. Düz qoymuş amma. Ay buradan su töküldü ama.
Bir az yukarı koysam çok qəşəng olardı. Ay çok qəşəng oldu. İlk defa için bence çok qəşəngdi. Sevgilim Beynen Madagaskar adasına istirahate gitmemde lazım olacak beni. Çok qəşəngdi. Orada olur ya böyle çiçekler adalarda. Şimdi ben bunu düzelteceğim. Bu nedir? Bu nedir? Ayda keşke buradan koyardım. İlkleri de kağılı yanağımın üstüne koydum. Neyse ilk gün için. İlk defa için çok yaxşıdır. Bir dəqiqə. Mənim yaxşı qəşəng fırçalarım da yoxdur. Gərək yaxşı fırça alım. Yaxşı fırça almalıyam ki bu şeyləri biz eləyə bilək. Hakimə kəpənək eləmək istəyirəm. Görün bu cacam mavi kelebek. Mavi kelebek üçün də mavi far lazımdır. Ya, çok qəşəngdir. Ne sürtüm poçalar. Ada, bunu mən neçə el sürtmüşəm bilirsiniz. Bunu sürərdim gərək renkli ora. Çok qəşəng olasıydı rəngi zaten. İlk dəfə üçün olmuş sayılır. Burada mı eləyim acaba? Eləyək. Burada eləyək. İndi bir dəqiqə mən o pomadanı sürtüm. Onu seçirə çıxmıram ki. Üzümün hər tərəfini eləyəcəm indi. Bunu sürtürəm çünkü bu renklidir. Wow. Rengi daha dolğun olsun diye. Wow. Bayaqdan qızların söhbətinə başım qarışıb, öz-özümə danışıb. Əsas necə etməyimi unutmuşam. Həmişə deyirəm 5 dəqiqəlik video çəkəcəm, bağlayacağam, o qədər danışıram. Mənə də bir him lazımdır ki, danışım. Allah'ım, Allah sevgilim Bey'e sabır versin. Bendeki bu çeneyle. O da sakit değil. Bu danışandı. Sert. Hadi bakalım bacım sular. Bu daha qəşəng olar diye ümid edirəm. Ay Allah, yukarıdan gözümü yumuram. Yatıp başka yere böyle. Bismillah. Gözümü yumuram deyip yummam peki. Benim kararlılık şaka mı? Değil. Oha! Ben bu işin Gucci'siyim, Vakka'sıyım, Prada'sıyım. Wow! Çok iyi. Ve bunun aşağıda bunun yukarıda olması sanki daha mı qəşəng oldu gibi. Bunu sileyim mi? Sileyim mi bunu yoksa kalsın mı? Necə sileceğim ki? Mahvolacak her şey. Aslında bunu böyle allık kimi şeyleyə bilən. Bir saniye indi bacınız həll eləyəcək. Zaten kapatıcıdır daha, başka şey değil ki. Ay ben boşuna okumuşum yıllarca, Allah'ım. Atam demişti bana, geldi sana yer atacağım dedi, gel saç yılan ol, ne bileyim makyaj yani o razı olmamıştım, Allah'ım. Haydi atam demiştim. Ben az bal yılmıştım. Az bal derken 300 çize. Millet 150 balından okuyuyor. Neyse. Şeydi. Ben demişti ki sen tezden hazırlaş dedim imtihanıyla. Ben riyaziyat okuydu, uzağa getirdi. O yollar gözümün qabağına geldi dedi. Hayır yapamam. Ben istediğim yere düşmürəm diye. Şeydi. Sonra dedi gel sen salon açacağım dedi. Gel salon açaq dedi. Onda var dedi. Pul neyiniysen falan. Ben o kadar hazır olmuşam. Ay babiş nedensen sen. Ay Verizar kimi pozlar vereceğim indi. Muhteşem. Oldu. Bir de şekil için tuşumuza bırak, sonra şekil için böyle poz vermeliyim çünkü kesip şeye koymalıyım da videonun ana ekranına. Adam milletin yüzü zaten kolları falan felç olup Allah korusun. Ben bunu istiyordum ya 30 yaşımda. Kaş kapalı durmaktan üzüm kırışıp. Ama dolgu eləyəcəm. Güya Mart'tan 05 gram eləmişdim. Ama yoktu. Yok ip gibi. İstiyordum ki 05 yayda eləyim. Alex'in eləmişdim ben. 05 gramı 80 manat mı 90 manat mı idi tam yadımda değil. Yani en yaxşıların sırasındaydı da. Birisi de var idi. O lap yaxşıydı. Onun gramı 130 manat idi. O vaxtki imkanım yani Alex'ine çatdı. Ama ucuzları da var idi. Ucuzlarını seçmedim. Araştırdım Alex'ine yaxşı diye. O da şey demiştim. Leyla Can'ın yanına gitmiştim. Kosmetolog. Dedi ki niye məhz Alex'ine? Dedim araştırmışam. Dedi çok yaxşı preparatdı falan. Heç nə elə bil yani. Heç bir sönümlük falan. Heç nə yani. Gördüğünüz gibi hissetmedim. Ben düşünürəm ki 05 eləyə az böyütsəm dodağı daha yaxşıdır. Nəinki birdən-birə şişirmək. Baxım da yine araştıracağım. O vaxt imkanım hansına çatsa onu eləyəcəm, amma toy ekini mütləq eləməliyəm. Çünki həqiqətən çox fərq eləyir. Yəni dodaq varsa, mən əslində kiprik eləmək istəyirəm. Çünki kiprik və dodağın normaldır, heç makyaj ehtiyac olmur məncə. Çox qəşəng görünür. Və mən kiprik ən sadəsini istəyirəm eləyim. Keçən il elədim bir dəfə. Ay kiprik tökülür. Ay elə bir şey olmadı yəni məndə. Zaten mənim səbrim çatmır ki, mən tuş vuran kimi özüm barmaqla şeyləyib çıxarıram. Kiprikləri də yoluram. O beş kiprikləri özüm çıxarmışdım. Heç qalmadı 2 həftə falan. Yəni qalmağa qoymadım. Özüm çıxardım, ürəyim partladı. Ama sonra da pişman oldum. Çünkü çok güzel görünüyor gerçekten. O vaxt elədiyim makyajı hələ də yəni baxıram. Yəni kiprikli halımla kipriksiz o salonda taxılan kipriğin arasında çok fərq var idi. Yəni qaynaq kiprikli edilən makyajda. Ama şeydim. Makyaj eləyən şey usta demişti ki, makyaj ustam da Aynel. Aynel demişti ki, toy üçün kiprik taxma dedi. Sonra orada çətin alır makyaj eləməyə. Ama çok qəşəng görünür. Belki biraz bir tane çiçek. Neyse, pomadanı da bırak. Biz normal makyaj eləməyi öyrənmək istəyirəm və toya falan bir yerdə hazırlaşıram. Məsələn, Sabi Orucova öz toy makyajını öz eləmişdim. Mən öz toy makyajımı özüm eləyən deyiləm heç vaxt. Mükəmməl bacarsam da. O günü riskə ata bilmərəm. Amma belə yaxın toylarına falan özüm öyrənmək istəyirəm. İnansınız, mən özüm qədər qərarsız insan bu həyatda, bu kainatda yoxdur. Həm belə şeylərə də marağım var, dərslərə də, hər şey, yəni elmlə bağlı olmayan hər şeyə marağım var. Bir də beynim üçün ödəyirəm, doktoranturamı oxuyum. Amma hüquq da istəyirəm, yəni hüquq.
Əvvəl bizim ixtisasımızla vermək olurmuş dünya iqtisadiyyatını. Bu niyə belə oldu? Niyə çəkmir? Bayaqdan çəkirəm. İndi olmamış. Olsaydı 100% verəcək. Magistrı çox yaratdım axı. Amma diplomatiya da var bizdə. Diplomatiyaya da verə bilərəm. Yəni məncə sırf elmlə məşğul olmaq istəyirsinizsə, başqa heç nəyə marağınız olmamalı. Mənim hər şeyə marağım var. YouTube olsun, şey olsun. Məsələn, mən YouTube'dan normal aylıq gəlirim olsa, mən o başqa bir işdə işləməyi düşünmürəm. Yəni yorulmuşam heyf. Bilmirəm, gördüm də 4 ildir işləyirəm, artan bir şey də yoxdur. Ən yaxşısı öz biznesin olmalıdır ya da öz YouTube kanalın və izləyicilərin olmalıdır. Çünki düşünün ki, illər əvvəl paylaşdığımız video 2-3 qabağına çıxır, izlənir və siz ondan qazanc əldə edə bilirsiniz. Tək problem telif haqqı yeməməniz, telif haqqı. Bir də 1000 abunə və digər şərtlər yerinə yetirilməlidir ki, siz özü bölün açıb qeydiyyatdan keçməlisiniz. Müəyyən bir ilk vaxtlarda bölün lazım deyil, amma sonralar bölün açılmalı və siz rəsmi iş kimi qeydiyyata alınırsınız. Bu yüzden də bacım sular. Yəni mən istəyirəm. Əslində daha yaxşı olması üçün həftədə ən az 2 dənə video paylaşmalıyam. Mən keyfimə düşəndə paylaşıram, düşməyəndə paylaşmıram. Sadəcə bayaq da dediyim kimi də, yəni görmürsünüz, insanlar niyyətlərini yəni tuta bilmirəm də ona görə. Neysə, belə oldu. Mən də çox geyindim. Tamam beybiler. Yine çok uzun video oldu. Alt tarafı bir tane gül buraya yapıştırdım. Ne kadar danıştım. Kesip biçip biraz 5x'e koyup paylaşacağım. Ümid ederim ki beğenirsiniz. Fikirlerinizi bildirirsiniz. Benim ilk makyajlık deneyimim hakkında gözleyeceğim. Bir de eğer kanalıma abone değilseniz kanalıma abone olmalı ve videolarımı likelamayı xahiş ederim sizden. Teşekkürler. Öpürəm. Hamınızı sevirəm. Bay bay beybiler. Haydi gel benimle ol, oturup yıldızlardan bakalım dünyadaki ne